Əgər siz insan resurslarını hələ də yalnız təcrübə və intuisiya ilə idarə edirsinizsə, demək ki, datanın verdiyi imkanları tam istifadə etmirsiniz. Bu boşluğu doldurmaq üçün biz sizə HR Data Analitika təlimimizi təklif edirik. HR Data Analitika təlimi sizə insan resurslarını strateji, nəticə yönümlü və daha ölçülə bilən idarə etməyi öyrədir. Yəni artıq siz yalnız prosesləri idarə etmirsiniz, eyni zamanda rəqəmlərlə konkret qərarlar verirsiniz. Burada siz HR KPI-larını ölçməyi və analiz etməyi, işçi dövriyyəsini, performans və əmək haqqı hesabatlarını şərh etməyi, Excel və Power BI kimi alətlərlə işləməyi, dashboardlarda vizual hesabatlar hazırlamağı, HR hesabatlarını effektiv təqdim etməyi öyrənirsiniz. Proqramda HR analitikası, statistik yanaşmalar, HR metriklərini, işə qəbul və performans göstəriciləri kimi real biznes üçün kritik olan mövzular əhatə olunur. Təlim tam praktik yanaşma üzərində qurulub, real кейslər, interaktiv dərslər və tapşırıqlarla zəngindir. Datalarla düşünən və qərar verən HR analitik olmaq üçün bizə müraciət edə bilərsiniz.